Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirindən asılı xəbərin saat 14-də olan buraxılışını təqdim edirik. Studiyada Alidə Fərhad qızı da əvvəlcə anonslara nəzər salacaq. Prezident İlham Əliyev Sofiyada Yunanistanın və Rumuniyanın başnazirləri ilə görüşdü. Dövlət başçısı İlham Əliyev Yunanistan-Bulqaristan qaz interkonnektorunun açılış mərasimində çıxış etdi. Prezident İlham Əliyev Çin Xalq Respublikasının sədrinə məktub ünvanladı. Daha iki nəfər tərtərdə minaya düşdü. Laçın şəhəri, Zabux və Sus kəndlərində tibbi xidmət yenidən təşkil ediləcək. İndi isə təfərrüatı ilə bugün Yunanistan-Bulqaristan qaz interkonnektorunun açılış mərasimi çərçivəsində Prezident İlham Əliyev Bulqaristanın paytaxtı Sofiyada Yunanistan Respublikasının başnaziri Kiriakos Mitsotakis ilə görüşüb. Görüşdə enerji sahəsində əməkdaşlıq məsələlərinə toxunulub, bu xüsusda TAP layihəsinin əhəmiyyəti vurğulanıb. Həmçinin Yunanistanla Bulqaristan arasında istifadəyə veriləcək təbii qaz interkonnektorunun əhəmiyyəti qeyd olunub. Eyni zamanda Azərbaycanla Avropa İttifaqı arasında imzalanmış enerji sahəsində strateji tərəfdaşlığa dair anlaşma memorandumunun vacibliyi bildirilib. Bugün Yunanistan-Bulqaristan qaz interkonnektorunun açılış mərasimi çərçivəsində Prezident İlham Əliyev Bulqaristanın paytaxtı Sofiyada Rumuniyanın baş naziri Nikolay Yonelçuk ilə görüşüb. Görüşdə dövlətimizin başçısı Azərbaycanla Rumuniya arasında münasibətlərin strateji tərəfdaşlıq əsasında inkişaf etdiyini xüsusi qeyd edib. Ölkələrimiz arasında ənənəvi dostluq münasibətlərinin geniş əməkdaşlıq əlaqələrinin mövcud olduğunu bildirib. Başnazir Nikolay Yonelçuk Azərbaycanla Rumuniya arasında əlaqələrin strateji tərəfdaşlıq səviyyəsində inkişafından məmnunluğunu ifadə edib. Müxtəlif sahələrdə geniş gündəlik əsasında əlaqələrin daha da inkişafı üçün böyük imkanların olduğunu bildirib. Eyni zamanda Azərbaycanın Avropanın enerji təhlükəsizliyində oynadığı mühüm rolu xüsusilə qeyd edib. Söhbət zamanı Azərbaycanla Avropa İttifaqı arasında enerji sahəsində strateji tərəfdaşlığa dair anlaşma memorandumunun imzalanması və bundan irəli gələn məsələlərin icrası baxımından ölkəmizin xüsusi rolu diqqətə çatdırılıb. Eyni zamanda Azərbaycanla Rumuniya arasında kənd təsərrüfatı, neft, kimya, energetika, o cümlədən elektrik enerjisinin ixracı, nəqliyyat, logistika və digər sahələrdə əməkdaşlıq məsələlərinə toxunulub. Görüşdə həmçinin ikitərəfli gündəlikdə duran və qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında geniş fikir mübadiləsi aparılıb. Görüş zamanı toxunulan məsələlər üzrə müzakirələrin davam etdirilməsi üçün aidiyyatı dövlət orqanlarına müvafiq tapşırıqlar verilib. Rumuniyanın başnaziri dövlətimizin başçısını ölkəsinə rəsmi səfərə dəvət edib. Öz növbəsində Prezident İlham Əliyev Rumuniyanın başnazirini Azərbaycana səfərə dəvət edib. Bulqaristanın paytaxtı Sofiya şəhərində Yunanistan-Bulqaristan qaz interkonnektorunun açılış mərasimi keçirilib. Prezident İlham Əliyev mərasimdə çıxış eləyib. Çox sağ olun, təşəkkür edirəm bu təqdimat üçün. Hörmətli Bulqaristan prezidenti cənab Ruben Radev, hörmətli Avropa Komissiyasının prezidenti xanım Ursula von der Leyen, hörmətli prezidentlər, nazirlər, xanımlar və cənablar. İlk öncə istərdim ki, öz təşəkkürümü bildirim cənab Radevə belə bir tarixi mərasimdə iştirak üçün mənə dəvət etdiyi üçün. IGB layihəsi enerji sahəsində olan əməkdaşlıqda çox böyük rol oynayır. Xüsusən də Avropaya qaz nəqlinin şaxələndirilməsi istiqamətində. Enerji təhlükəsizliyi istənilən ölkənin milli təhlükəsizlik strategiyasının vacib bir hissəsidir və hal-hazırda olan geosiyasi vəziyyətdə bir daha bunun vacibliyini sübut edir. Artıq 2 ilə yaxındır ki, Azərbaycan qazı Avropa bazarına nəql olunur və bugündən etibarən isə Bulqaristan nəql olunur və Cənub Qaz Koridoru ən böyük infrastruktur layihələrdən biridir qitədə və bu da enerji xəritəsinin, Avropanın enerji xəritəsinin dəyişikliyi gətirib çıxardı. Azərbaycan belə bir vacib Cənub Qaz Koridorunun başlanmasından çox fəxr hissi keçirdir. Cənub Qaz Koridoru və Avropa bazarına yeni marşrutlar vasitəsilə və eyni zamanda yeni mənbələr hesabına qaz nəql edir. Hal-hazırda yeganə mənbə Şahdəniz yatağıdır. Azərbaycan Xəzər dənizində yerləşən sektorunda yerləşir. Bundan sonra isə bir sıra digər yeni yataqların işlənməsinə başlanılacaq ki, bunda hesabına bizim qaz nəqlimizin həcmi artacaq. Azərbaycan artıq uzun illərdir ki, özünü etibarlı tərəfdaş kimi göstərib. Xüsusən də Avropa bazarına neft nəqli sahəsində. İndi isə bugündən sonra
qaz sahəsində də tərəfdaş etibarlı mənbəyə çevrilmək istərdim ki, xanım Ursulanın sözlərinə vurğun edeyim ki, bizim strateji əməkdaşlıqla bağlı bu ilin iyul ayında Azərbaycanla Avropa Komissiyasının arasında anlaşma memorandumu imzalanıb və bundan sonra yaxın bir dövr ərzində Azərbaycan elektrik sahəsində də Avropa bazarına və eyni zamanda da bizim bu külək enerjisindən bağlı resurslarımızın qiymətləndirmesini onu göstərib ki, 157 gigavaytlıq bizim külək enerjisi resurslarımız var və biz indi isə hal-hazırda bu enerji resurslarının Avropa qitəsinə enerji satdırmağına bağlı danışıqlar aparırıq. Keçən il bizim qaz nəqlimiz təxminən 19 milyard kub metr təşkil edib ki, bunun da 8.2 milyard kub metri Avropaya nəql olunub. Bu deməkdir ki, əvvəlki illərlə müqayisədə 40%-lik artım baş vermişdir. Bu il isə biz öz qaz nəqlimizi 22 milyard kub metrə çatdırmağı planlaşdırırıq ki, bunun da 11.5 milyard kub metri Avropa istehlakçılarına nəql olunacaq. Artıq qeyd etdiyim kimi, bu ilin iyul ayında Azərbaycan ilə Avropa Komissiyası arasında anlaşma memorandumu imzalanıb, xanım Ursula von der Leyen'in Azərbaycana səfəri zamanı və bu sənəd çox vacib və mötəbər bir sənəddir. Çünki bunun əsasında 2027-ci ildən etibarən biz öz qaz nəqlimizi ən azı 2 dəfə artırmağı, təbii qaz nəqlimizi ən azı 2 dəfə artırmağı planlaşdırırıq və bizim bunu etmək üçün kifayət qədər resurslarımız var. Artıq öz tərəfdaşlarımızla xüsus TANAP layihəsinin və genişlənməsinə bağlı müzakirələr başlamışıq. 16 milyard kub metrdən 32 milyard kub metrə çatdırmasından bağlı, eyni zamanda TAP layihəsində genişləndirməsindən bağlı danışıqlar başlamışıq. 10 milyard kub metrdən 20 milyard kub metrə qədər. Və bunlar olmadan, bu genişləndirmə olmadan əlavə qaz təchizatını həyata keçirmək mümkün olmayacaq. Sonda istərdim ki, Bolqarıstan xalqını və Yunanistan xalqını belə bir tarixi tədbir münasibəti ilə təbrik edeyim və çox vacib olan bir layihənin yekunlanmasına bağlı təbrik edeyim və IGB layihəsinə uzun müddətli dövr arzu edirəm. Çox sağ olun. Prezident İlham Əliyev Çin Xalq Respublikasının sədri Si Jinpinə məktub ünvanlayıb. Məktubda deyilir: Hörmətli cənab sədr, 1 oktyabr Çin Xalq Respublikasının yaranması günü münasibətindən sizi və sizin simanızda dost xalqınızı öz adımdan və Azərbaycan xalqı adından ürəkdən təbrik edir, ən xoş və səmimi arzularımı çatdırıram. Son 73 ildə Çin Xalq Respublikası həyatın bütün sahələrində, istər iqtisadi, sosial, elmi, texniki, istərsə də beynəlxalq müstəvidə heyrətamiz nailiyyətlər əldə edərək öz inkişafının keyfiyyətcə yeni mərhələsinə qədəm qoyub. Biz bugün güclü iqtisadiyyata malik, beynəlxalq aləmdə fəal rolu və mövqeyi ilə fərqlənən ülkənizin sizin liderliyiniz altında böyük uğurlara imza atmasının şahidi oluruq. Dost ölkə olaraq Azərbaycan Çinin nailiyyətlərini görməkdən sevinç hissi keçirir. Biz tarixi ənənələrə əsaslanan Azərbaycan-Çin əlaqələrində xüsusi əhəmiyyət veririk. Məmnunluqla qeyd etmək istəyirəm ki, diplomatik münasibətlərimizin qurulduğu 30 ildə ölkələrimiz arasında dostluq əlaqələri siyasi, iqtisadi, humanitar və digər sahələrdə əməkdaşlığımız dinamik inkişaf edərək strateji tərəfdaşlıq səviyyəsinə yüksəlib. Azərbaycanın suverenliyinə və ərazi bütövlüyünə Çinin dəstəyini yüksək qiymətləndiririk. Azərbaycan da ölkənizin suverenliyi və ərazi bütövlüyünü hər zaman bir mənalı şəkildə dəstəkləyib. Hazırda Azərbaycanla Çin arasında bütün sahələrdə, xüsusilə də iqtisadi, ticari, nəqliyyat, logistika, sərmayə qoyuluşu, enerji, kənd təsarrufatı və humanitar sahələrdə səmərəli əməkdaşlığımızın yeni məzmunla zənginləşməsi üçün yaxşı perspektivlər var. Eyni zamanda biz işğaldan azad edilmiş ərazilərimizdə aparılan yenidən qurma və bərpa işlərində Çin şirkətləri ilə birgə fəaliyyətimizin genişləndirilməsində maraqlıyıq. İnanıram ki, müxtəlif sahələrdəki, o cümlədən təşəbbüskarı olduğunuz kəmər və yol layihəsi çərçivəsində mövcud potensialdan tam şəkildə istifadə etməyə qarşılıqlı faydalı əməkdaşlığımızı daha da möhkəmləndirəcək və dərinləşdirə bilərik. Bu yaxınlarda Şanxay Əməkdaşlıq Təşkilatının Səmərqənddə keçirilmiş sammiti çərçivəsində sizlə keçirdiyimiz görüşü ən xoş təəssüratlarla xatırlayıram. Hesab edirəm ki, apardığımız ətraflı fikir mübadiləsi və müzakirələr qarşılıqlı etimad və dəstək üzərində qurulmuş dövlətlərarası əlaqələrimizin hər tərəfli inkişafına yeni təkan verəcək. Əminəm ki, birgə səylərimizlə Azərbaycan-Çin dostluğu və strateji tərəfdaşlığı xalqlarımızın rifahı və ölkələrimizin maraqlarına uyğun olaraq bundan sonra da genişlənəcək və möhkəmlənməkdə davam edəcək. Bu əlamətlər gündə sizə möhkəm can sağlığı, xoşbəxtlik, işlərinizdə müvəffəqiyyətlər, dost Çin xalqına daim əminamanlıq və firavanlıq arzulayıram. Hörmətlə İlham Əliyev, Azərbaycan Respublikasının prezidenti.
30 illik diplomatik münasibətləri olan Azərbaycan-Bulqarıstan əlaqələri uğurla inkişaf edir. Ötən dövrdə iki ölkə arasında energetika, nəqliyyat, yeyinti, sənayesi və kənd təsərrüfatı, turizm, informasiya texnologiyaları və humanitar sahələrdə inkişaf edən əməkdaşlıqdan tərəflər məmnundur. Bu məmnuniyyət isə mövcud potensialdan daha səmərəli istifadə etməyə, əməkdaşlığı genişləndirməyə münbit şərait yaradır. Əməkdaşımız Südabə Cahangirlinin süjetini izləyəcəyik. Azərbaycanla Bulqarıstan uğurlu əməkdaşlıq quran dost ölkələrdir. Yüksək səviyyədə olan münasibətlər hər zaman müsbət dinamikası ilə seçilib. İki ölkə arasında əlaqələrin möhkəmləndirilməsində, strateji əməkdaşlıq səviyyəsinə çatdırılmasında dövlət başçılarının qarşılıqlı səfərləri, görüşləri mühüm rol oynayır. İndiyədək imzalanmış ikitərəfli sənədlər, o cümlədən strateji tərəfdaşlıq haqqında birgə bəyannamə, qarşılıqlı əməkdaşlığın inkişafı üçün möhkəm hüquqi baza yaradıb. Bulqarıstan Azərbaycanı Cənubi Qafqazda və Qara Dəniz regionunda prioritet, strateji və etibarlı tərəfdaş hesab edir. Ölkələrimiz beynəlxalq təşkilatlar çərçivəsində də uğurlu əməkdaşlıq edirlər. Azərbaycanla Bulqarıstanın uğurlu əməkdaşlıq etdiyi əsas sahələrdən biri enerji sahəsidir. Enerji təhlükəsizliyi məsələləri bütün dövlərdə mühüm əhmiyyət kəsb edir, ancaq indiki şəraitdə bu əhmiyyət daha da artmışdır. Biz bunu yaxşı dərk edirik, ona görə əlimizdən gələni edirik ki, qaz xasilatını artıraq və tərəfdaşlarımızı təbii qazla təmin edək. Azərbaycan uzun illər etibarlı tərəfdaş kimi xam neftini dünya və Avropa bazarlarına ixrac edir. İndi təbii qazı ixrac edən Azərbaycan bu sahədə də etibarlı tərəfdaş kimi özünü göstərəcəkdir. Cənub qaz dəhlizinin işə düşməsi Azərbaycanı Avropanın enerji təminatında mühüm aktorlardan birinə çevirib. Avropada Azərbaycan təbii qazından faydalanan ölkələrdən biri isə Bulqarıstandır. Xüsusilə də Rusiya-Ukrayna müharibəsi fonunda Avropada yaşanan enerji böhranından sonra etibarlı tərəfdaş olan Azərbaycanla əməkdaşlığa daha çox üstünlük verilir. Azərbaycandan təbii qaz tədarükünü artırmaq istəyən ölkələr sırasında Bulqarıstan da var. Azərbaycan bizim üçün arzu olunan etibarlı tərəfdaşdır. Mən çox şadam ki, bu məsələdə də mövqeylərimiz üst üstə düşür. Və biz həmin bu praqmatik və səmərəli əməkdaşlığımızı bir çox sahələr üzrə irəli aparmaq niyyətindəyik. Avrasiya Nəqliyyat Dəhlizi layihəsi Trasekada birgə iştirak edən Azərbaycanla Bulqarıstan üçün nəqliyyat sahəsinin inkişafı da prioritet təşkil edir. Bu mənada Bakı-Dibilisi-Qars dəmir yolunun işə düşməsi tarixi əhəmiyyət daşıyır. Layihənin reallaşdırılması Bulqarıstanın Azərbaycan tərəfdən Avropa İttifaqı bazarına giriş kimi, Azərbaycanın isə Bulqarıstan üçün Mərkəzi Asiya regionuna çıxış kimi imkan rolunu daha da artırır. Ötən il ölkələrimiz arasında ticarət dövriyyəsi isə 73 milyon Amerika Birləşmiş Ştatları dolları təşkil edib. Cari ildə isə hədəf daha böyükdür. Südabə Cahangirli, Elnur Orucov, Nübar Rızayeva, ASTV Xəbər. İndi biz yenidən Bulqarıstana bağlanırıq. Prezident İlham Əliyevin Bulqarıstanın səfəri ilə bağlı ətraflı məlumatı Sofiya Zamolna xüsusi müxbirimiz Vüsal Mətləb bizə çatdıracaq. Salam Vüsal, buyurun, eşidirik sizi. Bəli, tərəddüdsüz deyə bilərik ki, bugün Bulqarıstanın paytaxtı Sofiya şəhərində tarixi anlara şahidlik etdik. Sofiyada Azərbaycan qazının nəqlini həyata keçirəcək Yunanıstan-Bulqarıstan interkonnektorunun açılış mərasimi keçirildi. Mərasimdə Azərbaycan Prezidenti İlham Əliyevlə yanaşı Bulqarıstan, Yunanıstan, Şimali Makedoniya, Rumuniyanın dövlət və hökumət başçıları, eyni zamanda Avropa Komissiyasının Prezidenti xanım Ursula von der Leyen iştirak edirdi. Eyni zamanda medianın, Bulqarıstan yerli mediasının, o cümlədən Avropanın digər ölkələrinin kütləvi informasiya vasitələrinin tədbirə böyük marağı hiss olunurdu. Bu interkonnektorun istifadəyə verilməsi Bulqarıstana Azərbaycan qazını daha böyük həcmdə almağa imkan verəcək. Düzdür, buna qədər də Bulqarıstan Azərbaycan qazının alıcısı idi, ancaq bu interkonnektor imkan verəcək ki, o daha böyük həcmdə 3-5 milyard kubmetr, illik olaraq 3-5 milyard kubmetr qazı əldə edə bilsin. Bu isə Bulqarıstanın nə az, nə çox, düz o 25-30% tələbatını ödənməsi deməkdir. Azərbaycan prezidentini və Azərbaycanı çıxışçılar bir mənalı olaraq çətin günün dostu, etibarlı tərəfdaş kimi xarakteriz etdilər və etiraf olundu ki, bugün Avropa enerji böhranı yaşayır.
Ve bu enerji böhranı fonunda Azerbaycan etibarlı tərəfdaş, eyni zamanda alternativ mənbə kimi diqqət çəkir. Bəli, ənənəvi tərəfdaşlardan ve eyni zamanda ötən soyuq qışın nəticələrindən təsirlənmiş Avropa bugün mənbələrin şaxələndirilməsi, enerji təhlükəsizliyi məsələsi üzərində daha böyük həyəcanla düşünür və bu kontekstdə Azərbaycanın imkanları, potensialı, eyni zamanda etibarlı tərəfdaş imici onlar üçün cəlb edicidir və Azərbaycan üçün də Avropada qaz nəqli coğrafiyasını genişləndirmək baxımından bu hadisə tarixi hadisə kimi qiymətləndirilə bilər. Hələlik bizdən bu qədər. Diqqətiniz üçün təşəkkür edirik. Təşəkkür edirik, Vüsal, ətraflı məlumata görə. Baş prokurorluqda ölkəmizdə prokurorluq orqanlarının yaranmasının 104 illiyinə həsr edilən tədbir keçirilib. Baş prokuror Kamran Əliyev bildirib ki, müstəqillik dövründə prokurorluq mühüm inkişaf yolu keçib. Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə 1999-cu ildə Azərbaycanda prokurorluq haqqında qanun qəbul edilib. Son illərdə isə Prezident İlham Əliyevin göstərişinə əsasən bu sahədə əhəmiyyətli islahatlar həyata keçirilir. Qeyd edilib ki, gənc kadrların yetişdirilməsi əsas hədəflərdəndir. Bu il prokurorluğa qəbul üçün 407 gənc hüquqşünas müraciət edib. Sonda fəaliyyətdə fərqli prokurorluq işçilərinə ali rütbə və fəxri fərmanlar təqdim olunub. Xocalı rayonunun Fərrux kəndində tapılan məzarlıqla bağlı araşdırmalar davam etdirilir. Baş prokuror Kamran Əliyev jurnalistlərə açıqlamasında bu barədə məlumat verib. Kamran Əliyev beynəlxalq məhkəmələrdə Ermənistana qarşı iddiaların irəli sürülməsində sübutlardan istifadə olunduğunu da deyib. İkinci Qarabağ müharibəsindən sonra bir neçə belə cinayət törətmiş şəxsləri tapdıq, istintaqa cəlb etdik, məsuliyyətə verdik və onlar hətta Xocalı soyqırımda iştirak etmiş şəxslərin cinayət məsuliyyətinə cəlb edilməsi, məhkum edilməsi mümkün oldu. Və bu işlərin istintaqının başqa bir üstünlüyü, başqa bir nəticələri də var. O da ondan ibarətdir ki, bildiyi kimi Azərbaycan hökuməti beynəlxalq məhkəmələrdə, xüsusən beynəlxalq cinayət ədalət məhkəməsində Ermənistan hökumətinə qarşı iddialar qaldırılmışdır. Və həmin iddiaların irəli sürülməsində istintaq zamanı əldə olunmuş sübutlardan səmərəli istifadə olunur. Tərtərdə iki nəfər minaya düşüb. Hadisə rayonun Həsənqaya kəndində 3-cü Safxoz adlanan ərazidə baş verib. Rayon sakinləri 1990-cı il təvəllüdü Cəbbarov Nicad Novruzoğlu və 1976-cı il təvəllüdü Bayramov Rəfail Köçəri oğlu xəsarət alıb. Onlar xəstəxanaya yerləşdiriliblər. Laçın şəhəri, Zabux və Sus kəndlərində tibbi xidmət yenidən təşkil ediləcək. Səhiyyə Nazirliyi və təbibin rəhbər əməkdaşlarından ibarət işçi qrupu sözü gedən ərazilərə səfər eləyib. Tibbi xidmətin yenidən təşkil edilməsi istiqamətində mövcud imkanlar yerində qiymətləndirilib. Tibb müəssisələrinin yeri, tibbi xidmətdən yararlanması, nəzərdə tutulan əhali sayı və digər zəruri məlumatlar dəqiqləşdirildikdən sonra tədbirlər planına uyğun olaraq işə başlanılacaq. İcbari tibbi sığorta çərçivəsində xidmətlərdən yararlanıb sağlamlığına qovuşanların sayı artır. Bu dəfə 97 yaşı Masallı sakini yatağa məhkum olmaqdan xilas edilib. İcbari tibbi sığortanın xidmətlər paketinə protez texnologiyasının əlavə olması yeni imkanlar yaradıb. Çünki bu cür əməliyyatlar olduqca bahalı prosesdir. Masallı rayon sakini 97 yaşlı Məhbubə Ağayeva icbari tibbi sığortanın xidmətindən yararlanıb. O sığorta ilə endoprotez əməliyyatı olunub. Qalan ömrünü yatağa məhkum olmaq təhlükəsi qarşısında idi. Bu tümünün başının sınıqları, bu bitişməyən sınıqlardır, çox vaxt bitmirlər. Onlar əgər osteosintezli olunsa, yəni belə. Yeganə yolumuz burada cərrahiyyədir. Bu cərrahiyyə dünən əməliyyat uğurla keçib, xəstəmiz bugün artıq gəzir. Əməliyyat uğurlu keçib və hazırda Məhbubə Ağayeva özünü yaxşı hiss edir. Yaxşıyam, sağ ol. Allah sizi sağlasın, Allah sizin işkənləri sağlasın, mənim oğlu. 10 uşaq anası olan Məhbubə Ağayeva həm də qəhrəman ana ordeni ilə təltif olunub. Nuray Mustafa, Həsən Əhmədov, ASTV Xəbər. Ölkənin gələcəyi naminə, hətta vəzifəmi itirsəm, məni xain adlandırsalar belə, mən sülh müqaviləsini imzalayacağım. Ermənistanın baş naziri Nikol Paşinyan yerli media müsahibəsində belə deyib. Paşinyanın çıxışından sonra isə bir qrup narazı kütlə etiraz aksiyası keçirib.
Ermənistanın birinci kanalına müsahibə verən Başnazir Nikol Paşinyan ölkəsinin çox ağır, dərin siyasi böhranla üz-üzə qalmasını deyib. Jurnalistin sərhəddəki hadisələrdən 17 gün keçməsinə baxmayaraq, niyə hələ də ölən və itkin düşənlər barədə dəqiq məlumatın olmaması ilə bağlı sualından Paşinyan yayınmağa çalışıb. Bildirib ki, bunun üçün institusional mexanizmlər mövcuddur. Bu istiqamətdə işlər aparılır və beynəlxalq qaydalara uyğun olaraq yaxın günlərdə mətbuatda adlar açıqlanacaq. Sülh müqaviləsinin imzalanması ilə bağlı nə deyə bilərsiniz? Sualına cavab isə belə olub. Stat, ölkənin gələcəyin naminə lazım gələrsə, hətta mən vəzifəmi itirsəm belə, məni xain adlandırsalar da mən onu imzalayacağım. Bunun üçün ilk öncə tərəflər bir-birinin ərazi bütövlüyünü tanımalıdır. İki gündən sonra Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri görüşərək ilkin sənədlərin hazırlanması istiqamətində birgə razılığa gələcəklər. Statın sonu. Paşinyan 44 günü müharibədən sonra Ermənistan ordusunda ciddi problemlərin yaşanması, zabitlərin ordu sıralarını kütləvi şəkildə tərk etməsi ilə bağlı sualı cavablandırmaqda çətinlik çəkib. Mənə Müdafiə Naziri ordu birləşmələrində bu cür problemlərin baş verməsini demir və ya demək istəmir, deməklə kifayətlənib. Baş nazirin müsahibəsi yayımlandıqdan sonra Ermənistanın Xarici İşlər Nazirliyinin binası qarşısında bir qrup narazı kütlə etiraz aksiyası keçirib. Aksiyaya siyasi dairələrin nümayəndələri və parlamentdə təmsil edilən müxalifətin deputatları da qoşulublar. Aydın Eyvazov, Nuray Mustafa, ASTV Xəbər. Hörmətli tamaşaçılar, ASTV Xəbərdən bu saata bu qədər. Azərbaycan televiziyasının efirini Texnoxəbər Həmid Əsədzadənin təqdimatında davam etdirəcək. Bizi izləyin hələlik.